Salam qardaşım. Növbəti vətəndaş şikayəti daxil olub. Məsələ ilə bağlı qarşı tərəfin də mövqeyini işıqlandırmağa hazır. Avqust sonunda dünyaya gəlmişəm. Arazında bu hökumət mirasıdır, budur, mənim şəraitim budur. Budur şəraitim, evim budur, heç nə yoxdur, elə olduğumu çəkirəm, nə deyilə budur, budur. Budur. Mənim şəraitim. İş olsa iş deyərəm. İş yoxdur, yoldaşım şəkər xəstəsidir. Onlar da mənim 5 uşağım, üçüsü məktəbə gedir, ikisi o körpədir, arazında evdə qalır. O şapol da vermirlər. Heç nə, Astara'da kimlərə müraciət edirəm, işlərə baxmırlar. Sizdən bir xahiş edirəm, imkanınız varsa gəlin çəkiliş özünüz eləyin. Gəlin baxın, mən yalan deyirsənimsə, heç nə istəmirəm sizdən, nə deyirsiniz mənə deyin. Xahiş edirəm sizdən, kömək eləyin mənə.